Güzel Karaman, 104 yıl Atır. 1918. yıl Mart'ın 30'unda Atır Sovyeti'nin rehberliği ile Azerbaycan'da vahşicesine soykırım törenildi. Bu soykırımın başçısı Stepan Şamyan idi. Mart'ın evveller, aprelin evvellerinde bu soykırım gençlendirilerek Şamakı'da 12 binden çok, Kuba'da 4 bine dek, Lençaran'da 3 bine dek insan katle getirildi. Aprel-Mart aylarında 50 binden, Bakı Kuberniyası'nda 50 binden artık insan katle getirildi. Bu soykırım yalnız Bakı'da değil, Şamakı'da, Kuba'da ve Lençaran'da, Gence'de, Karabağ'da, Zengezur'da, Nahçıvan'da ve diğer bölgelerde töredildi. Mart soykırımı 1918. yıl Mart'ın 30'undan aprelin 2'sine kadar devam edildi. Hemen baktığı hükümetin, Bakı Sovyeti'nin başçısı da Ermeni Şamyan idi. Şamyan bizim askerlerimiz terk silah edip silahları Rus askerlerine yolluyordu. Soykırım zamanı gemilerdeki Rus gemisileri Ermenilerin aldığına inanmışlardı ki Azerbaycanlılar, Müslümanlar İsrail şehrinde Ruslar kırmıştılar. Yalnız bir müddet sonra Ermenilerin nöbeti yalan olduğu başa düşen Ruslar ateşi dayandırırlar. Yalnız uzunlaşmış Ermeniler ise ateşi dayandırırlar. Onların maksadı Azerbaycanlıların kökünü kesmeydi. Bu 1908. yılda baş vermiş 31 Mart soykırımı yalnız Bakı'da değildi. Şamakı'da, Salyan'da, Lenkeran'da, Göysa'da ve Kürdəmir'de ve diğer yerlerde de baş vermişti. 1998. yıl aprel ayının başlarındaydı. Koca bir karı nəvəsinin əlində tutub qəbirstanlığa doğru yeriyirdi. Qəbirstanlıqda bir neçə insan skeletləri, insan başları var idi. Karının həmin vaxt ağına 6 yaşındaykən bir əhvalatı gəldi. Bu əhvalat belə idi. Onlar axşam vaxtıydı. Birdən evə erməni əsgərlər girdi və silahsız atasını çölə çıxartdı. Ermənilər evə qayıtmaq üçün, qırqızıl tapmaq üçün evə qayıdarkən, ata fürsətdən istifadə edib, qızını təndirdə gizlətdi. Amma ermənilər qızı tapıb, boynundakı medalyona baxıb dedilər, aa, qızıl. Sonra öz-özünə fikirləşib dedilər, yox ərə, bu gümüşüymüş ki. Həmin gümüşü götürüb getdilər. Amma qəbirstanlıqda olan bir cəsəd ana və qolunun altında balası idi. Və balanın boynunda isə həmin medalyon var idi. Qara o medalyona baxıb, tez bacısının oğlunu anladı. Evə qayıdarkən bir gün sonra vəfat etdi. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhidlər, əlinə qanından bir köynək geyinir. Əlinə qanından bir köynək geyinir, düşmənin yolunu kəsdi şəhidlər. Tək vətən düşməsin dara, tək vətən düşməsin dara, baxmayaraq soyuğa, borana, qara, cavab vermək üçün ağzınlara, hər bir çətinliyə döz üçün.